آقا mənim nəzərimdə mühüm odur ki, əvvəl irtibatatı bəstə eləsinlər. Yəni hamıdan mühüm odur ki, məsələn deyirəm, bir iş ala bilər deyirəm, xب təbiətən nə qədər imkan pəzirdə onu onun getək və fəqət fəzai fantezidə fikirləşirəm. Nə mən məhsulam ki, qüdrətim olur, nə bir şey. Mühümtərin odur ki, gəlsin irtibatı bərqərar eləsin. Yəni məsələn, fərz elə Microsoft gəlsin İranda nümayəndəlik versin. Bu bunlar ittifaq düşsə, otomatik və naxudagah nə olacaq? Danış da gələcək İrana, işdə icad olacaq, o fəzada icad eləyəcək. Böyük şirkətləri, biz də məsələn, gəlin bizi də oynadın bu qurma. İndi الان məsələn bu bəhs AI-da xب İmarat xب nə bu OpenAI ilə irtibatdadır ki, cəhət bura sərmayə qudurun, burada sən server farm yola salaq filan eləyək, AI data center yola salaq. Bəli, xب bizdə təbii olsan tamaşatı baxacaq. Yəni məndən soruşsan deyirəm bir həftə qapılar açın bu böyük böyük playerlər və qolmaf gəlsinlər İtaliya. Və bu ittifaq düşsün. Bəli, xب nə qədər söz qolu bağ ittifaqçı xب bu da Görək Sözdən əmələ çox fasilə var.